Ey qardaş, ələvilər kimlərdir? Onların yəni etiqadı nədir? Bir də bu günümüzdə varlar yoxsa yox? Ələvilər. Ələvilər bir firqədir də, tayfa. Ələvilər. Təxminən hicrətin 200-300, yəni 300-ə yaxın bu ildə çıxıblar. <laughs> Banisi Muhammad ibn Nusayr idi. 270-də vəfat edib. Əvvəl Nusayrilər deyirdilər onlara. Nusayrilər fərq. Sonradan o adı örtbasdır eləmək üçün, gizlətmək üçün Ələvilər adlandı. Ələvlər niyə Ələvlər dedilər? Yəni o adı gizlətmək üçün, eyiblərini örtmək üçün ki, Nusayri olmayaq. Ələvlər Ələvlər İmam Əlinə, İmam Əli haqqında uluhiyyəti iddia edənlərdi. Auzu billah. Banisləri də Muhammed ibn Nusayri idi. 270-də vəfat edib hicrətlə. Bunların subhanallah batil ehtiqadları var. Batıl inancları var. Özlərini İslam'a nisbət etsələr də İslam alardan bəri idi, yəni. Deyirlər müsəlmanlıq. Lakin müsəlmançılıq onlardan bəri idi, yəni İslam alardan bəri idi. İslamda heç nə yoxdur onlarda. Öz xüsusi batil ehtiqadları var. Məsələn İmam Əli haqqında uluhiyyət iddia edirlər. İlahlıq Ələvilər, Əl-Ələviyun. İmam Əlinə öldürən Əbrəhman ibn Mulcam yoxdur. Ona Allah razı olsun deyirlər. Və kim ki ona lənət edir, onu tən edirlər. Məsələn, Əbrəhman ibn Mulcam lənət etməllər. Allah nə ilə tiləsə, Əlinə öldürüb tən edirlər o insanları. Sən nəyinirsə lənət eləmə. Və bəzi ələvilər hətta deyirlər ki, İmam Əli hal-hazırda buludların arasındadır. Yaşayır orada. Belə etiqadları var bəzilərinin, subhanallah. Hətta bəzən göy cürulduyanda belənsə şimşək olanda ə, salam verirlər salam aleykum ya ebelhasan hə də o səsi ki var siz dillər ki məmlinin səsidir cüruldusun səsi batıl etiqadları var məsələn içkini tərzim edirlər içirlər şarab və onu tərzim edirlər ona görə də üzüm ağacını üzüm ağacı yoxdur içki ondan hazırlanır axı üzüm ağacını tərzim edirlər şəhnini nə tərif edirlər üzüm ağacını namaz qılırlar. Lakin namazları müsəlmanların qıldığı namaz kimi deyil. Səcdə yoxdur. Məsələ həcc eləmirlər. Həcc görmürlər. Həcc məsələn həccə deyirlər, həccə gedənlər deyib bütlərlə sanam. Bütlərlə ibadət edənlər gedirlər, o bütdə ibadət edirlər deyir. Daş daş fırlanırlar eləyirlər. Bu etiqaddadırlar, həccinkar edirlər. Zəkatı məsələn. O zəkatı da. Yəni müsəlmanlarda olan zəkat ki var, hansı ki, yeri ildə bir dəfə çıxardırsan, onlar bunu inkar edirlər. Onların zəkatı şeyxlərinə verilə vergi verirlər. Odur. Xüsusi onların zəkatları var. Vergi kimi şeyxlərinə verirlər öz ətrafına. Məsələn, etiqadlarından bayramlar. Yəni Novruz bayramı qeyd edirlər. Açoğaydım. Novruz bayramını, Qadirxumpa bayramını qeyd edirlər, Omar bin Xattabın öldüyü gününü qeyd edirlər bayram kimi. Nəqət belə batıl etiqadları var. Və etiqadları nəsrani, yahudi etiqadlarından qarışıqdır. Qarışıqdır. Onu şeyh Hüseyn bəbin teyma Rəhimullah deyir ki, onların küfrü yahudilərin və nəsranilərin küfründən də şiddətlidir ələvilərin. Və zərəri müsəlmanlara onların yahudi və nəsranilərin zərərindən daha pisdir. Deyir, ələvilər Ələvlər batıl firqətdir, yəni. Düzdür, özlərinə müsəlman deyirlər. İndi var hal-hazırda Türkiyədə daha çoxdur. Türkiyədə ələvlər daha çoxdur, yəni mövcuddur orada. Məsələn, insan da ki, baxsın deymə ələviyəm. Nə qədər istəsən doludur orada. Həmə ələviyəm deyir. Ehtiqadları var. Məzəhəbləri var, hansına nisbət edilirlər, falan kəsə, falan kəsə batıl inanclar etiqad sahibidirlər. Deyirlər müsəlmanıq. Məsələn, oruç tutur. Oruzduqda Gecələr bir ay yaxınlıq etməyi şey insan kişi özövcəsindən öz imtina edirlər. Yəni öz orucları var elə bir sanki. Yəni gecələr oruc, gecələr Ramazan ayında icazəli yaxınlıq eləmək. Allah Subhanahu va taala icazə verir, lakin bunlar imtina edirlər, yox. Yəni orucları da fərqlidir. Allahu ala. Yəni bunlar ə, ə, Qurandan deyillər. Quranı, Quranı və şahadətləri yoxdur namazları yoxdur, zəkatları yoxdur, həczləri yoxdur. Yəni nələri var ki? Qur'anı deyirlər biz Qur'an inanıb. Lakin Qur'anı öz ağılları ilə inanırlar, öz mantiqləri ilə inanırlar. Yəni müsəlmanların inandığı kimi sahabələr, tabiinlər ondan sonra gələnlər belə şey yox, yoxdur onlar da. Aydındır, öz batıl inancları var. E, təvil edirlər, təhrif ediblər. Necəsə o Qurani necə edir? Məsələn, ayə oxuyur deyir burada, burada, qardaşım, sən nə edəndin sən yəni? Öz batıl etiqadlarını atıblar ora. Yəni, ələvlər budur. Yəni İslam'a nisbət olunsaqlar da İslam İslamdan pəri idi yəni onlardan. Zülm desənə nisbət edilirlər. Allahu alem yəni. Bu indi var, hal-hazırda var. Məsələn Türkiyədə çoxdur bunlar, ələvlər. Burada yoxduramı? Burada mən bilmirəm, bizdə var ələvi yoxsa yox. Suriya